Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan SSR Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Əbdülrəhman Vəzirov 91 yaşında vəfat edib. Bu barədə onun yaxınları məlumat verib. Əbdülrəhman Vəzirov 1988-1990-cı illərdə Azərbaycan SSR Kommunist Partiyasının 13-cü birinci katibi. SSR-nin Nepalda 1979-1985 və Pakistanda 1985-1988 fövqəladə və səlahiyyətli səfiri olub, Allah rəhmət eləsin, amin, amin.